الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين. أعز دوستlar, أعز dinleyiciler, bir daha biz sizi uca Allahın salamı, İslamın təhiyyəti ilə salamlayıb, Əs-salamu aleykum və rəhmətullahi və bərəkət edirik. Xoş gördük bir daha hamınızı və bu günləri biz yenə Allah-u Teala'nın yeryüzündə bərqərar etmək istədiyi, Allahın məxluqatı yaratmaqda olan ən böyük qayəsi tohid barədə dərslərimiz, mövzularımız davam edir. Bu günləri yenə də biz önəmli bir məsələ barədə danışacağıq, o da Peyğəmbərə itayətdir. Çünki Peyğəmbərə itayət Allaha itayət deməkdir. Bu gün isə danışacağımız daha məxsusi bir məsələ barədə olacaq ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü hər hansı bir şəxsiyyət olur olsun fərq eləmir, onun sözü ilə ziddiyyət təşkil eləyərsə, o söz atılır və Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü götürülməlidir. Hətta bu, adı keçilən Əbu Bəkir, Ömər, Osman, Əli olsa belə, Allah onlardan və digər sahabələrdən razı olsun. İlk oxuyacağımız mətin bu barədə Abdullah bin Abbasın sözləridir ki, buyurur, Yuşiku ən tənzilə aleykum xicaratun minəs-səmai əqulu qalə Rasulullah və təqulunə qalə Əbu Bəkir və Ömər. Abbasın oğlu Abdullah deyir ki, qorxuram ki, sizin başınıza göydən daş yaxsın. Çünki mən deyirəm, Allahın elçisi belə dedi. Siz isə deyirsiniz ki, Əbu Bəkir Ömər belə dedi. Bu sözlər niyə görə deyir Abdullah bin Abbas? O zaman Peyğəmbər sallallahu aleyhi ve sellem həcc edəndə həccin qıran növün eləyir. Həccin də 3 növü var. Həccin qıran növün eləyir və deyir ki, gələn ilə sağ çıxsam təmətdu həcc eləyəcəm. Təməddü həcci belə ki, ümrə ilə başlayır. Ümrə ilə başlayır, sonra ümrədən ehramdan çıxıb, təzədən ehrama girib həcc eləyirsən. Lakin qıran həcci isə birbaşa həccin ehramına girirsən və qurbanı özünlə gətirirsən, haradan gəlmirsən. Allah Rəsulü sallallahu aleyhi ve sellem deyir ki, gələnlə çıxsam, təməddü həcci eləyəcəm. Və Peyğəmbər sallallahu aleyhi ve sellem dünyasını dəyişir, növbəti il səhabələr həccə getdikdə niyyətə girirlər. Niyyətə girməmişdən öncə aralarında ixtilaf düşür ki, biz necə həcc eləyək? Təmətdu həcc eləyək, yoxsa qıran həcc eləyək? Abdullah ibn Abbas deyir ki, mən Peyğəmbərdən sallallahu aleyhi ve sellemdən eşitmişəm, deyir ki, gələnlə sağ çıxsam təmətdu həcc eləyəcəm. Çünki təmətdu həcc ona daha sevimli gəlir və qıran həcc edəndən sonra deyir ki, növbəti dəfə artıq təmətdu həcc eləyəcəm. Və onlar deyirlər ki, yox, bəs Əbu Bəkir Ömər deyir ki, qıran həcc eləyək. Əbu Bəkir Ömər də öz havasından demir, əksinə itayət olunmağa ən çox haqlı olanlar odur Peyğəmbərdən sonra. Əbu Bəkir Ömər iştihad edirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qıran elədi. Gələn ilə də çıxmadı. Gələnlə çıxmadsa, demək nəyin üzərində dünyasını dəyişibsə, onun üzərində də davam elə. Lakin Abdullah ibn Abbas bunlardan daha fəqih çıxır, anlamlı çıxır bu barədə. Deyir ki, yox, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, gələnlə sağ çıxsam belə eləyəcəm. Özü çıxmadan da biz çıxmışıq. Gəlin biz təmətdu həcc eləyək. Və o zaman Abdullah ibn Abbas qəzəblənir, deyir ki, mən sizə deyirəm ki, Allahın elçisi belə deyib. Siz də deyirsiniz ki, Əbu Bəkir Ömər belə deyir. Bu rivayət barədə bir çox maraqlı sözlər var. Ən birinci, onu deyim ki, Abdullah ibn Abbasın deməsi ki, göydən başınıza daş yağar. Bu həqiqətdir. Bu məcazi mənada işlənmir. Ola bilsin, o mənada işlənə bilər ki, yəni göydən başınıza bəla gəlsin, amma daşın özünün də yağması heç də qəribə bir şey deyil, nə də təəccüblü deyil. Çünki bu, real olaraq baş vermişdir. Məsələn, bu barədə Quran-ı Kərimdə ayə var, Allah-u Teala buyurur ki, وَاَرْسَلَ عَلَيْهِمْ طَيْرًا əbəbil تَرْمِيهِمْ بِحِجَارَةٍ مِنْ سِجِّل Allah-u Teala Fil Suresi 3-cü 4-cü ayədə buyurur ki, Allah-u Teala onların üzərinə əbəbil quşları göndərdi. O quşlar ayaqlarında onların üzərinə daşlar yağdırırdı. Xırda daşlar yağdırırdı. Demək, göydən daş yağması mümkündür. O quşların ayaqlarında daşıdıqları noxud boyda daşlar idi ki, Allah-u Teala onun fillərin, Əbrahəbin fillərdən ibarət olan ordusunu darmadağın etdi. Başqa bir ayətdə isə, birbaşa səmanın özündən daş yağır. Uca Allah-u Teala buyurur ki, اِنَّا اَرْسَلْنَا عَلَيْهِمْ حَاسِبًا اِلَّا اَلَى لُوتٍ نَجَّيْنَاهُمْ بِسَحَرٍ
Uca Allah Teala Qəmər surəsi 34-cü ayətdə buyurur ki, biz Lutun ailəsi istisna olmaqla onların başına qaynar daşlar yağdırdıq və biz onları, yəni Lutun ailəsini səhər vaxtı oradan xilas etdik. Hasib sözü daşdır, göydən Allah Teala səmadan onların başına yağdırmışdır. O ki, qaldı ki, Abdullah ibn Abbasın bu sözlərini ki, mən deyirəm Allahın elçisi belə deyib, siz deyirsiniz, Əbu Bəkir Ömər belə deyir. Əbu Bəkir Ömər bu ümmətin ən fəzilətli şəxsiyyətləridir və savabı haqqa ən yaxın olanlardır. Onlar barədə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurub ki, İn yuti'u Əbu Bəkirin və Ömara yarşudu. Deyir, onlar əgər Əbu Bəkir və Ömərə taat etsələr, doğru yol tutub gedərlər. Müslim rəvayət edib. Rüviyə anhu sallallahu aleyhi və səlləmə ənəhu qal, iqtədu billədinə min bə'di Əbi Bəkirin və Ömər. Məndən sonrakıların yolunu təkib eləyin və onlar Əbu Bəkir və Ömərdir. Bu hədisi İmam Əhməd rəvayət eləmişdi müsnəddə. Tirmizi də həmçinin rəvayət eləmişdi. Mən biləm, bu hədisin istinadında nəsə zəifçilik olmalıdır. Çünki burada müəllif Rüviyə feili ilə, yəni ki, xəstə feili ilə rəvayət elədi, rəvayət olunub. Allah aləm, lakin daha səhih, başqa, daha mötəbər hədislər var. Birinci oxuduğum və indi sonuncu, üçüncü oxuduğum. Buyurur ki, Allah Rasulü sallallahu aleyhi və səlləm, Aleykum bi sünnəti və sünnəti l-xuləfə-ir-raşidinə əl-mehdiyinə min bə'di təməssəku bihə və uddu aleyhə bin nəvacid. Sizin üzərinizə düşən tabi olacağınız mənim sünnətimdir. Və məndən sonra hidayət yolunda olan, doğru yolda gedən Raşidi xəlifələrimin sünnətidir ki, o yola möhkəm yapışın və azıd işləriniz də o yoldan yapışın. Raşidi xəlifələr kim idi? Əbu Bəkir, Ömər, Osman, Əli. Ən birinci Əbu Bəkir, sonrası Ömərdir. Və ümmətin, və sahabələrin, və peyğəmbərlərdən sonra Adəmdən xatəmə qədər ən xeyirli insan, peyğəmbərlər istisna olmaqla Əbu Bəkir, Ömərdir. Osman da əlidir və digər sahabələrdir. Ondan sonra digər peyğəmbərlərin havariləri, sahabələri, dostları, silahdaşları gələ bilər. Və yaxud da bu ümmətin fəzilətli insanları. Və Allah Rasulü sallallahu aleyhi ve sellem ki, mənim yoluma tabi olun və məndən sonra hidayət yolunda olan Raşid xəlifələrimin yoluna tabi olun. Və heç vaxt görməzsən ki, Əbu Bəkir və yaxud da Ömər heç vaxt Nassa tabi olsun və öz rəylərin götürsünlər. Və əgər Əbu Bəkir və Ömərin sözü, necə Abdullah ibn Abbasın əsərində gəldiyi kimi, Allah və Rəsulunun sözü ilə onların iştihadı təbii ki, Allah və Rəsulunun sözü ilə ziddiyyət təşkil elədiyi də görün sahabələr nəyin edilər? Abdullah ibn Abbas cavan sahabədir və sahabələr dedi ki, olmaz. Mən deyirəm, Allahın elçisinin sözünə tabi olaq, siz deyirsiniz, Əbu Bəkir Ömərin sözünə tabi olaq. Görürsünüz ki, hətta Əbu Bəkirin Ömərin sözü tərk olundu. Niyə görə? Əsas meyyar Allahın və onun elçisinin sözünə tabi olmaqdadır. Və ona görə deyir ki, qorxuram ki, göydən sizin başınıza daş yağar. Əgər Əbu Bəkirə, Ömərə Allah Rasulunun sözünü tərk eləyərək tabi olmaqda qorxulur ki və umulur ki, göydən baş daş yağar və Əbu Bəkirdən, Ömərdən fəzilətcə və elmcə aşağı olanlar necə? Görürsən, adam var, deyirsən ki, ola bilsin də sənin məzhəbində bu məsələ yanlışdır. Deyir, yox, Sən deyirsən ki, hədis göstərirsən. Deyir ki, sənin öz məzhəbin alimin də görüşünə görə bu hədis səhihdir, bu hədis isə zəifdir. Deyir ki, yox, qardaş, məzhəb budursa, vəssalam, mən məzhəblə gedirəm. Biz deyirik ki, məzhəblə getməkdə problem yoxdur, gedə bilərsən. Amma çor-çorana təqlid eləmək olmaz da, bizə əmr olunub məzhəbə tabi olaq, yoxsa bizə əmr olunub Allahın elçisinə tabi olaq. Allahın elçisinə. Baxın, Uca Allah Teala buyurur ki, يَوْمَ يُنَادِيهِمْ فَيَقُولُ مَاذَا أَجَبْتُمُ الْمُرْسَلِينَ O gün onları çağırılıb və deyiləcəkdir ki, peyğəmbərlərə nə cavab veririz? Onlar sizə çağırdığı zaman, dəvət elədiyi zaman. Demədi, fulan kəsə, fulan məzhəbə, fulan müştəyidə, fulan kitabı nə cavab veririz? Görürsən, insanları bəzi bu məzhəblərdən artıq danışmıram. Başqa daha azğın firqələrdən danışıram. İnsanları görür necə aldadırlar. Allah Teala bizim anlayacağımız, başa düşəcəyimiz bir tərzdə Qur'an-ı Kerim nazil eləyib. Və orada bir çox ayələr zahirən görsənib anlanılan ayələrdir, bəziləri isə mütəşəbihdir.
möhkəm ayələr var, mütəşəbbih ayələr var. Burada da çıxış yolu var və əhlüsünnə vəl-cəmanın və İslamın öndərlərinin qoyduğu qaydaya görə ki, mütəşəbbih ayələri möhkəm ayələrə qaytarılaraq təfsir olunur. Yəni, möhkəm ayə mənası bir mənaya dəlalət edir, mütəşəbbih ayələr isə birdən artıq mənaya yozula bilər, ehtimal oluna bilər. Ona görə mütəşəbbihləri möhkəmlərə qaytarırsan ki, düzgün anlasın. Zəlalət əhli görürsən ki, mütəşəbbihləri götürür. Altı da Quran-ı Kərimdə buyurur ki, qəlbində xəstəlik olanlar mütəşəbbih ayələrə tabi olur. İndi, əgər bu mütəşəbbih ayələrə tabi olmağa Allah Taala qəlbi xəstə adlandırıbsa, bəs yaxşı, Qurana batinili donu geyindirib insanları haqdan azdırmaq necə? Bir çox tayfalar var ki, insanları azdırmaq üçün deyirlər ki, Quranın batini mənası var, Quranın zahiri mənası. Deyir ki, zahiri mənası budur ki, Qul huvallahu əhəd, Allahdan başqa ilah yoxdur, Allah təkdir. Bu zahiri mənası, amma onun batini mənası var ki, sən filan kəsi sevməlisən, filan kəsi tabi olmasan, filan kəsin yolunu gedməlisən, nə bilim, nə inəməlisən, insanları bu şəkildə aldadırlar. Quranın batini deyilən bir şey yoxdur. Quran-ı Kərimin zahiri var, Quran-ı Kərimin təfsiri var, yozumu var. Batini deyilən bir şey yoxdur. Batinilik azğın bir tayfa olub, azğın bir firqə olub. Onlar bir müddət Misirdə yaşayıblar və onlar bütün İslam alimləri tərəfindən kafir sayılıblar. Onlar əsla müsəlman dairəsində olmayıblar, sayılmırlar. Çünki apaçıq şəkildə Quran-ı Kərimin zahirlərin, zahiri mənaların özlərinin bildiyi məzhəblərinə, fikirlərinə uyğun olan batini mənalara yozublar və insanları bundan az yol, haqq yoldan azdırmağa çalışıblar. Ona görə batinilik böyük bir zəlalətdir, böyük bir küfürdür batinilik. Bu günlərdə eşidirik, bəziləri danışır. Çünki artıq insanların gözü açılıb, hər kəsin evində ana dilində Quran-ı Kərim tərcümələri var, oxuya bilirlər. Deyir ki, ya sən oxuduğun başqadır, ancaq bunu imamlar oxuyub, bunun batini mənasına gəliblər. Və onlar bilir bunun yalnız batini mənası. Məsələn, deyək ki, Allah Taala günəşdən danışır. Deyir ki, bu günəş bunun zahiri mənasıdır. Bunun batini mənası filan imamdır, filan övliyadır, filan kəsdir, bəsmən kəsdir. Və beləcə insanları haqdan azdırırlar. Və yaxud da hər hansı bir kitab. Deyirsən ki, sən deyir, mən filan müştəhidin kitabına tabi oluram. Deyirsən ki, tamam, əgər müştəhid haqqı əhlidirsə, xeyir istəyibsə, xatasına görə biz deyirik ki, Allah onu bağışlayar və Allah onun xatasına görə savab yazar. Amma yox, zaten zəlalətdə olan birisidirsə, sən necə Allahın Rasulunun sözlərinin, müştəhidin sözü ilə dəyişə bilərsən və yaxud da ona alternativ gətirə bilərsən. Mümkün deyil, olmaz bilə, valla ki, bunlar zəlalətdən başqa bir şey deyildir. İnsan Allah və Rasuluna tabi olmalıdır. Baxın, İmam Əhməd nə deyir? Deyir ki, Əcibtü li qovmin araful isnədə və sıhhatəhu yəzhəbunə ilə rəyi Sufyanin. Və Allahu Teala yəqul, fəliyəhzəli ləzinə yuxalifunə ənə əmrihi ən tusibəhum fitnətun əv yusibəhum əzəbun əlim. İmam Əhməd deyir ki, mən deyil, o insanlara təəccüb etdim. İsnadı bildilər və onun səhihliyin anladılar. Sonra dedilər ki, yox, mən Sufyanın rəyinə tabi oluram. Allah Teala isə Quran-ı Kərimdə Nur Suresi 63-cü ayətdə buyurur ki, o kəslər Peyğəmbərin əmrinə müxalif olmaqdan həzər etsinlər ki, onlara fitnə duçar olar və yaxud da onları şiddətli bir əzab yaxalayar. Ətədriməli fitnə, sən bilirsənmi ki, fitnədədir? Əl-fitnətü şirk, fitnədir şirkdir. Ləalləhu idə radda bə'də qavlihi ən yəqə fi qalbihi şeyun minəzziği fəyəhlik. Ola bilsin ki, insan Peyğəmbərin sözün geri çevirdiyinə görə, şirkə düşsün, şirkə düşsün və beləcə assın və həlak olsun. Baxın, subhanallah, Peyğəmbərin əmrindən çıxmaq insanı fitnəyə aparır və yaxud da şiddətli əzaba aparır. Şiddətli əzab cəhənnəmdir və fitnə isə insanın şirkə düşməsidir, onun da sonu əbədiyyən cəhənnəmdir, nəuzu billah. Yəni, insanın müşrik olmasına səbəb ola bilər ki, insan Peyğəmbərin sözünü başqa bir kəsin sözü ilə dəyişsin. Apaçıq şəkildə ayətin mənasıdır. Yenə oxuyuram. Nur surəsi 63-cü ayə. O kəslər həzər etsinlər ki, onun əmrinə müxalif oldular və ola ki, onlara hər hansı bir fitnə toğunsun və yaxud da onları şiddətli bir əzab bürüsün. Acibtu sözü, İmam Əhməd təəccübləndim deyir, acibtu sözü bəzən yaxşı
mənada işlənir, bəzən isə qınaq mənasında işlənir. Qınaq mənasında Allah Taala buyurur ki, bəl əcibtə və yəsxarun. Sən deyir, onlardan təəccüb elədin və onlar isə məsxəriyə qoyurlar. Bəzi yerdə isə normal mənada gəlir, yaxşı mənada gəlir əcibtə mənası. Ayşə anamız deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem barədə yəcubuhu ət-təyəmmünü fi şə'nihi kulluhu fi tuhurihi və tərəccülihi və tənəuluhi. Deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem hər işində sağ tərəfdən etməyi sevərdi. Təmizlənməyində, ayaqqabısını geyinməkdə, tərəccülihi sözü yadından çıxıb nə məna verir? İkincidir ki, tərəccülüsündə də onu sevərdi. Addım atmasındadır, nəsə, buna oxşar mənalara dəlalət edir. Ərəb dilində təəccüb etmək yaxşı mənada da istənilir, pis mənada işlənir. Burada İmam Əhmədin təəccüb etdim söz ki, o qövmə təəccüb etdim ki, isnadı bildilər, tanıdılar, sonra dedilər, Sufyanın biz ardıca gedirik. Yəni ki, xoşlanmadım, yəni mətəl qalam ki, necə olabilir insanlar belə etsin. Sufyan da, Sufyan Əs-Səvri rəhməhullahdır, İmam Əhmədin devrində böyük məzhəb alimlərindəndir, sonra onun məzhəbi yox olub gedir. Çünki digər məzhəblər onun rəylərini də öz içinə alıblar. Böyük möhtəbər İslam alimlərindən deyə, ələxsus da o devirlərdə onun geniş yayılmış məzhəbi var idi. İmam Əhməd ki, təəccüblənirəm. İndi gör ki, İmam Əhməd ondan təəccüblənib, sonra insanlar İmam Əhmədi təqlid edirlər. Ona görə Şeyx Albani rəhməhullah deyir ki, onlar dağdırlar, o məzhəb alimləri dağlardır. Əhməd, Şafi, Malik, Əbu Hənifə, Allahımız rəhmət etsin. Deyir, biz sizi onları təqlid eləməkdən çəkindirik. Sonra bir də görür ki, siz bizi təqlid edirsiniz. Hansı ki, onlar başı buluda girmiş qurma ağaclardır. Biz onların dibində çol çosuq. İmam Əhməd deyir, eyni şeyi yaşayıb. Subhanallah. İnsanlar çəkindirirdi Sovri olmaqdan, Süfyan olmaqdan. Özü sonra oldu zaman əmbəli. Həqiqətən də işi maraqlıdır, təəccüblüdür. İnsanlar ibrət almır ki, almır. İsnad dili, yəni hədisin sənədin bildilər. Yəni ki, sənəddəki ricəlləri, oradakı raviləri bildilər, tanıdılar və onun səhih olmağına əmin oldular. Ondan sonra yenə dedilər ki, yox, biz götürürük Sufyanın rəyin. Baxın, orada deyir ki, onun əmrinə müxalif olarlar. Allah Taala Quran-ı Kərimdə buyurur ki, Nur surəsi 63-cü ayədə ayəni tam oxuyuram. "Vələ təcəl du'a ar-rasuli baynakum ka du'a ba'dukum ba'da. Qad ya'lamullahu alladhina yatasallaluna minkum liwadan falyahzar alladhina yukhalifuna an amrihi." Uca Allah Taala buyurur ki, başqalarının öz aranızda bir-birinizi çağırdığınız kimi peyğəmbəri də elə çağırmayın. Həqiqətən də Allah Taala sizin içinizdən geriyə qalıb döyüşdən yayılanları da tanıyır. Onun əmrinə müxalif olanlar qoy həzər etsinlər. Qoy həzər etsinlər. Fitnə sözünə gəldikdə isə ki, Allah dedi ki, onlar fitnəyə düşə bilərlər. İmam Əhməd fitnəni şirk olaraq təfsir edir. Deyir ki, fitnə burada şirkdir. Ya burada insan şirkə düşə bilər və yaxud da şiddətli əzaba qərq ola bilər o zaman ki, Peyğəmbərin sözünə müxalif olur. Və Hənəfi məzhəbində elə bir qaydalar var ki, o qaydalar apaçıq bir şəkildə Peyğəmbər sallallahu əleyhi və səlləmə müxalifə çağırır. Vallahi ki, orada qayda var, əməli başda qoyublar məzhəb alimləri, Allah onları bağışlasın, əff eləsin. Deyir ki, əgər hədis məzhəbin rəyinə müxaliflik təşkil eləyərsə, yəni əks formada gələrsə, o zaman deyir, biz hədisə kənara qoyub məzhəbdən gedirik. İstəsəz, baxıb oxuya bilərsiniz, lazım olsun, inşallah gələcəkdə mən də onu sizə tərcümə eləyərəm. Mən sizi sevirəm, Allah üçün siz mən müsəlman qardaşlarımsınız. İstəmirəm ki, bu ayədə gələn vəid sizə də toxunsun. Və mən də heç də demirəm ki, hər kəs müstəqil müştəhid olsun və bu mümkün də deyil. Heç biz özümüz də bunu tələb olaraq da edə bilmirik. Lakin bizim dediyimiz odur ki, kor-koranə təqlid etməyin. Ağı da, qaranı da götürməyin. Əgər sənə bəlli olduqda ki, sənin məzhəbindəki olan bu görüş yanlışdır, tərk elə. Əbu Hənifə rəhiməhullahın məzhəbində nə qədər görüşlər var ki, infiraddır. Yəni ki, üç məz cümhurun görüşünə ziddir. Və heç də cümhurun görüşünə zidd olan infiradətlər də zəif sayılmır. İnfiradətlərdən səhih olanlar var.
Lakin adətən infirad olunan çox şey zəif sayılır. Yəni ki, təkləşir. Üçü bir söz deyir, Abu Hanifə bir söz deyir. Nə qədər desə belə rəylər var. Hətta Abu Hanifə rahimehullahın məzhəbində ən çox şaz görüşlər məhz o məzhəbdədir. Digər üç məzhəbə nisbətdə. Çünki niyə görə? O üzürlüdür əslində. O hədislərin çoxu Abu Hanifəyə çatmamışdı. Abu Hanifə çoxlu ictihad eləyirdi və ictihadda çox güclü idi. Alimlər olmalı dedilər ki, əgər Abu Hanifə desəydi ki, bu sütun qızıldandır və onu isbat eləyərdi qızıldandır. Çox güclü məntiqi olub. Lakin bu tərəfdən gəlib əlimizə əsər çıxırsa, məntiq nə qədər güclü olur olsun, biz vəhiyi götürürük. Allahın və Rasulunun sözünü götürməliyik. Baxmayaraq Abu Hanifə də başımızın tacıdır və onu sevirik Allah üçün. Allahdan ona həmişə rəhmət və bağışlanma diləyirik. Və ən doğrusunu Allah bilir və axırı dəvanə Elhamdülillahi Rabbil Aləmin və salatu və səlamu alə əşrəfil ənbiyəyi və mürsəlin və axırı dəvanə Elhamdülillahi Rabbil Aləmin. Bir daha Allah razı olsun.